السلام عليكم عزيز يوكتاشلار. نا بغن بلاغ جيانمزن قوان كنكن جيانمزن تابر قلاشكا كيلدك. دائم شو جيانمز ازاق عمر قرغي. امام شو اختقلانن باقت تاختنا سيانب. قارلق قشتن سرش نسب اتكي. شو يغتمز ايمان اتقاطلي مخر اقباتلي صالح فردب بويا جيتكي. I'm gonna go to the hospital.
Yeah.
xonim. Farzandi bir yoshga to'lgan ekan. Shu yosh bolamiz. Uni kuni bilan bergan bo'g'ay, ota-onasi bilan. Ularni qizig'ini ko'rishmaganiga nasib etsin. Ertang papka ularni shunday o'tirishmaganiga miyasar etsin. Menga uli bo'lsin, qizi bo'lsin, axti bo'lsin, chavla bo'lsin. Ishqilib yaxshi kunlarda o'tirishmamizga nasib etsin. Dastaqallarimizga to'ylarga achilsin. O'zbekchilimiz mustahkam bo'lsin, shuning uchun olamiz. Bilalbek balamızın bir yaşka tolgan, tolgan günde oturup biz, Kudayım şu balamız bir yerden atına mas bala boğay Kudayım. Ülkayıp bir ülkan okuşlarda okup, okumuşlu yigit boğay. Şu özlerine yette ülkayıp, oyunda göstereb, kulara Kudayım şu aktıkların hizmetlerini kuru, kaynı mekanızga bir eser etsin. Şuların erdinde soyur geysiler, hem bak evlerinizge kesek, şunda yakşı küllerge, toylarga gelik. Мінекі тұлған күлілер құдаға сілерге де құтылы бола өрсен. Құдайым шы бола ерттен бір өзіне ойны көсіп көбейіп, үлкен елімізге, юртымызға қызмет етіп тұғын атына мас егіп болып етісін. Күйлерің ұстасында құмаштықты. Бұлалбек баламыз бұл бір яшқа толып қуантыру адыр екен, құдайым шы баламыз кәтті егіп болғай. Şu balada ne niyet etken olsanlar, Allah talam hemen niyetlerinizi getirebilirim kulayım. Bir yanvay bilen kuşak karıp, şu mene Osmanlı'nın şahıslarının, ben şu ahtık, ahtıklarının çoğulukları görüp, şuların baktığına kullanıp, tahtına yani bir şey mi oldu, nesil etken kulayım. İlerinizde gezeken bak, yaş günleri kegeğimiz toylarga, kulay tuğlan günlerine geliyip. Kulayım, şu kudacılık, münillik olup, şu kumaşlı günlerde şerif o görebilirim. Baktlı bala bu kay kulayım. Құларапа, құдайым мұрашы ақтыңыздың туылған күні білен тәбіркеймен. Құдайым шымыра Білалбек өмір күні ұзақ болғай, жүзге шыққай, әлділеріңізді сау болғай. Бір оқымышлы егіт болып, ұбаяға еткей. Әм мақшылардың бір яқшы күнімі бақтыны көріп, сізлерге көріш нәсіп еткей. Әм мақ, сау өзәріміз үйлендіріп отырғайсылар. Құдайым шүкірлерді көргейсіз.
Osman, Xudayın bir rızkı nəsib əli yigit boğaya geyitsin. Təbirliyim mən. Rahmet. Xudayın xəbət. Xudlu boğay, Xudayın. Ömrü uzaq bolsun. Osman'ın, Şahs dənin, Şöbəlal Bekdən, xızlardan rahatını qoyur bu dış nəsib etkəy. Xudayın izindən ökələri qut boğay. Yüzgə çıxıqay. Balanın tullankını bilən təbirliyim mən həmmələrinizdə. Xudayım, əldələrinizdə bir də oynab qılıb. Bir örgəylər, şunda bir okumuşlu, ilgə kümgə xizmət geyədikən, şunda bala bu bitişki. Olayın toylarında da ki, bu da örgəyimiz kullanışıb, təbriklər. Vədiyə, qıdağa kimlə? Şunun qıdağa söyləşim, mümkün istəyir. Söyləşim ki, qıdağa. Qarapayın o yəkə, Osman, Şahs Bəyək, dayımca, balların rahatını qoruyub, şu Lalbəkdə izindən yenə bir şu ballar tuğulur, şu kubəyə yürsün, qarapa şu Vaxtı toylarını, sinər toyunda, kelin toylarında həməsini görgəyib sözəyəm o ekamətin qartayıb. Osman Şahs da baxdılı bağaçlar, valla həməsi o yörgə salam etdirgəy, okumuşlu fərzətlə alıb çıxan. Təbrikliyim mən, Qularapa. Rəhmət. Zəmiyyə, söyləsin. Dostu, Tuğla günü bilən təbrikliyim mən. Osman Bek, Şahs da fərzətlərimizdir. Tuğla günü bilən təbrikliyim mən, bizi köbəyə yörgəy qudayım. Şübəlan bir kəttə yigit olsun, mərtəbəsi uluq olsun, Xudayım. Bunu iyin yaxşı günlərində gülə örgən, Xudayım, tapqalarımızda maxt yaxşı günlərində, ya bu yurtdən maxt yaxşı günlərində qatlaşa örgək. Şübəllarınızda, piyovalarınızda, şəkililərinizda, aktıqlarınızda hizmətləri bir örgək, Xudayım, sizə. Əlbində sizə misal bulub şunlardan, şunlardan baş bu gülə örgək, Xudayım. Şürəki bu tərə həm mələrinizdə, miniyyətləriniz olsun, dişə öyrəyirsən, Xudayın dişə. Həm vaxt yaxşı günlərdə qatlaşa öyrək, xanadanda həm vaxt yaxşı günlərdə gəlir, Xudayın. Şübəlan bir kəttə yedik olsun. Xudayın, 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 Qudakçılığımız mümkünçülük qoğay, Xudayım. Həm nəmizə xanadalarınızda varsam, şunday, Xudayım, yaxşı günlərdə barqayımız. Həm mən, Xudayım, şunday yaş toylarqa, pars toylarqa, sünnət toylarqa, həm məsənə, Xudayım, yetirə örgəy. Həm məh, şunday ağayın doğanının heç kimin oranı yox alməqəy. Həm mən, Xudayımda, həm məsənə, Xudayım, kimi gündə ne niyyətləri olsa, niyyətlərə yetkəy, Xudayım. Həm məh, sağ-salamlatıb, heç kimin oranı yox alməqəy, Xudayım. Şu həm vaxt yaxşı günlərdə bir-birimiz kimi də qatnaşı bir örgəyiniz, Xudayım.